Zara Cut. Ừ. Zara Cut Spider Cut. Bakı. Cəza sandığı ya, cəza məşhur asma Zara. Saratul Hacet Sarı Tahtur Macit. Nə azan? Bulyor. Batmara mı, para mı ilə səbəsə çuvar. Bakı bez. Bakı bu triste. Bəc bu zona mı? Bulyor. Batmara mı, para mı ilə səbəsə çuvar. Bakı bez. Bakı bu triste. Bəc bu zona mı? Zara Cut. Zara Cut Spider Cut. Bakı. Cəza sandığı ya, cəza məşhur asma Zara. Saratul Hacet Sarı Tahtur Macit. Nə azan?